Bizim qərarımız var. Dördüncü günü piket keçirəcəyik. Ya icra hökumətinin qabağında, ya prezident aparatının qabağında. Gələn gəlsin, qorxan qorxsun. Bizim işimiz budur. Ona görə deyirəm ki, köhnədən gələn, təzədən gələn. Bizim bu işdə təcrübəmiz var. Dünən gələn adam onu bu, bilmir bu nədir, nə deməkdir, nə üçündür. Biz bilmişik haralara gedəndə nədir. Qutarın, heç kim gəlməyəcək Lökbatana. Heç kim gəlməyəcək Lökbatana. Dvatsatiyaya gəlmirdilər. Dvatsatiyaya biz 2000, 3000 adam yığırdıq. Ən çox yığdığımız Dvatsatiyaya kimi yerə, yaxın yerə. 2000, 3000 adam olubdu. O da lap belə şeylə. 20-ci sayda, 20-ci sayda uzaqdır Lökbatan. Dvatsatiyaya 2000 adam gəldi. Biabır olduq, biabır olduq, biabır olduq. Əl çək bu Lökbatandan. Mikayıl bəy, əl çək bu Lökbatandan.